boğçası efirdədir. Ənənə boğçası bu dəfə də öz adətini pozmadı. Azərbaycanın ən qəribə kənd adlarından biri olan Kətəlparaxa gəldi. Kətəlparax Bərdənin kəndidir. Qarabağ düzündə yerləşir. Kətəlparaxın adət-ənənəsini, məşğuliyyətini, insanlarını və əslində adının mənasını öyrənəcək. Getdik! Hoş gəlmişsən, sən bilirsən. Hoş gəlmişsiniz. Bax, kətə pişiririk, bax. Bura soğan vurmamısınız ki? Yox. Bax, göy soğan, nədir, nardır, göy soğandır, təzə-təzədir də, onçu. O soğan vuranda kətə sulanır. Siz necə pişirirsiniz? Mən pəncəri doğrayandan sonra yuyuram, qurudu. Soğanı doğrayıram, onu möhkəm əzirəm, tuzluyuram, əzirəm. Şor, pendir, onu qatıram. Sonra teşnin bir kənarından qoyuram, böyründə əyri qoyuram. Onun bütün acı suyu süzür. Çıxır, keçdiyini ondan sonra belə yayıram şeyini. Bəs siz indi bu bildiklərinizi də siz nənələrinizdən, analarınızdan görmüşsünüz. Bəs bu xanımlara da deyə bilərsiniz ki, bəs əvvəldən belə olanı daha ləzzətli. Yox, indi hər ənin öz pişiriş qaydası var qadağalım. Hər yerin, hər elin, hər obanın, hər kəndin öz qayda qanunları var, adət ənənələri var. Mən elə bilginəyəm ki, burada 43 anadan olmuşam. 43-cü ildə burada anadan olmuşam, burada böyümüşəm, burada doxumuşam. Burada da ailə həyatı qurmuşam. Elə öz ailəmizin oğlu ilə də burada ailə həyatı qurmuşam. Xal oğlu. Yox, elə kəçəm hatı. Evlənmişik 59-da. Onunla da burada yaşayıram. 16-17 yaşınız var idi ailə həyatı quranda. 16 idi. Belə dəbdəbəli oldu toz. Qəşək belə, nişanlılı, aşıqlı. O vaxtı belə gəlin gətirmirdilər. İndi baxanda darxırsız o biri günlərin. Kaş o vaxtlar olardı, deyirəm. Nəyi? Nəyi? Deməli, o vaxtı bir saqqallar, ağbırçəklər, bir qızı sevirdi, bəyənirdi. Oğlan bəyəndi, bəyənmədi. Ata, ana. Elçi gedirdilər, alırdılar. Oğlan da toy günü görürdü qızı. Oğlan da toy günü. Qız da oğlanı toy günü görürdü. Bəy də toy günü görərdilər. Bəy təbii elə indiki bəylər kimi ortadan çıxman bəylərdən olmurdu. Belə bəylər var idi. Ağır başlı olur. Ağır, samballı. Bəs onda niyə deyirlər bəy toyunda oynasa ucuzdur olar? O təzə modadır, bizimki döyülür. O vaxt yox idi elə. Elə bir gəlirdilər parçaya, qıza evinə. Onda elə bildiyinə ki, hamı yığılırdı, bir mağar tikilirdi, nəmərlər tikilirdi, paylanırdı bir-bir hamıya. Bütün gələn, oğlan evindən gələn nə vardısa qadın üçün ziniyyət əşyası, paltar, bir qəlbi stol qoyurdular, bir nəfər onu hamıya göstərirdi. Ki, bu bunun kəsinkası, bu bunun donu, bu bunun sabahçısı, bu bunun qızılı, hamı görsün. Sonra da qaldı toy olanda 3 gün, 2 gün toy çalırdılar. Bizim kətdə palatka toyları idi bizdə. Qadın, kişi hamı bir yerdə olurdu. O vaxtda. O vaxtda. Elə bir saat neçə, 2 gün çalılan da olurdu, 3 gün toy eləyən də olurdu. Gəlin gətirməyə gedəndə qaynata gedərdi, oğlan getməzdi. Qaynata, ata lampanı başına hərriyib təfil verərdi qaynatanın əlinə. Qaynata da evinə gəlin gətirərdi. Bəy görükməzdi. Bəy gedərdi dostunun, tanışının evində, kənarda. 10-12 olanda bəy tərifinə şamlar yandırır, məşəllər yandırılardı. Aşıq gedərdi, bəyi gətirərdi. Onda bəy təriflənirdi, bundan da toyumuz tamamlanırdı. Gözəl adətlərimiz çox idi qadağalım bizim. İndi şükür, bu zamanıya da çox şükür, bu vaxta da çox şükür. Əziyən bir də mən. Doldur içim bir də mən. Ömür getdi, gün getdi, cavan olmaram bir də.
Ay can, can. Cavanlığınız çok maraqlı keçib, ha nənə? Keçəl paraq nə deməkdir, nənə? Mən onu, mənim yaşım çox deyil. Hı. 43 təvəllüdəm. O vaxta görə çox deyil. Amma bir məclisimiz var idi burada. Mikayeli, o aşıq çalan kim idi, saz aşığı. O burada deyəndə mən belə bir eşitdim ki, Nəcibə var bizim kətdə. O deyib ki, güya burada kətəni bölüb yeyiblər, onun üçün kətəl parası. Bu formada da kətənin parası. O yanlışdır, düz olmadı. Leyla xanım, bax belə, bax belə. Valla elə qəşən şeylər danışdınız ki, öz kətəl paraxın adət-ənənəsini. Elə bil mən o dövrə getdim, qayıtdım. Elə bil ki, elə onu gördüm. Hə. Əllərinizə sağlıq. Əladım. Kim yiyəcəksə razı qalacaq. Kətəni yedim, dadına baxdım, məlaydı. İndi bir kətə də mən bişirim. Sizə heç olmasa nədəsə köməyim dəysin. Bişirim, sonra gedim kətəl parağı gəzim. Nə deyirsiniz mənə? Əla. Hə, o zaman başlayıram. Yaxşı yox. Aleykum. İşləməyən dişləməz deyiblər. Siz də səhərin gözü açılmamış gün ortaya qədər işləyirsiniz. Bəzəri yığırsınız? Bəli. Özünüz üçündür, yoxsa satdıqdır? Satırıq. Hara satırsınız? Gələn alverçiyənim, bazara çıxardırıq, satırıq. Bax, burada bir cərgə soğandır. Bir cərgə soğandır, çox şişidir. Biz bildiyimiz yaşıl soğan deyil də, bu yaşıl soğandır. Bütöv sarı soğan çıxardacaqsın. Yox, bu ya bir dəstə soğandır. Bağlayıb dəstə satırıq. Hə. Vəzəri sonra? Vəzəri, kişiniş, çöl kişinişi. Həyətinizdə ancaq göy-göyər çəkmirsiniz. Bəli, ağaçlığımız da var. Bəs onlar bağlıların içərisində? O bağların içində reyhandır, tırpdır. Siz istəyirsiniz dəstəri verin mənə. İpiniz aradadır, ipinə də mən bağlayayım. Can, xoş gəlmisən. Sağ ol. Nə var, nə yox? Sağ ol, sağ ol. Xoş gəlmisən. Sağ olun, çox sağ olun. Çörək bişiririk bu gün. Hə, çörək bişiririk. Dedim bəlkə başqa nəsə bişirəcəksiniz. Yox, çörək. Bu gün deyəsən kənddə hamının çörək bişirmə günüdür. Hə, bu gün mərhələdir də. Hava yaxşıdır deyən istəyirik ki, hamı evinə çörək bişirsin, yığsın. Hanı bəs xəmir? Gedək xəmiri gətirək. Hardadır evdə? Evdə. Hə, gedək. Yaman ağırdı ha. Neçə kilodur o xəmir? Neçə çörək bişirməyə nəzərdə tutmuşsunuz ki? Haradasa orada var 8 dənə, 9 dənə çörəyin. Hə, mən də bunu qoyum bura. Gəlim sizə əllərimi, qollarımı çırmalıyım, gəlim kömək eləyim. Təndir böyük təndirdir ha. Böyük də çörəklər eləyəcəksiniz. Ay maşallah. Bu ev kimin evidir belə? Gör nə maraqlıdır kərpicləri. O mənim qaynanamın evidir. Yaşayan yoxdur? Yox, rəhmətə gedib. Neçə ilin evidir o? 100 ilin evidir bura. Qaynananın əşyaları da qalıb içində.
Olan da var, olmayan da. Hamısını götürmüşsünüz yəqin. Bəlkə birini də mən eləyim, eləyə bilərəm. Balacanı eləyərsiniz. Balacanı, hə, hə, düz deyirsiniz. Böyük mənim üçün çox böyük olar. Sonra özüm düşərəm təndirə. Evdə tək qalırsınız? Yox, oğlum var, gəlinim var. Nəvə? Nəvəm var. Yapa biləsən? İnşallah. Görək. Peşəkar olmuşam artıq təndirə çörək yapışdırmaqla. Su vurmadım arxasına, bayaqsa su vururuz arxasına elə bil. Getdim. Oh. Oh! Yandı əlim. Ay. Yaxşıdır? Yaxşı olar. Dəqiqə pişəcək təxminən? 5-10 dəqiqə pişər. Hə, o dərəcə tez. Hə, tez pişəcək. Hava da istidir ona görə. Hə, ona görə tez pişəcəkdir. Hə, nənə, təzə mahnı öyrənmişik. Hə, yaxşı eləmişsiniz. Nəvələrdir? Hə, qonşudur, bir də nəvəmdir. Nə yaxşı gəldiniz siz belə. Nənə üçün musiqiyəsən təzə mahnı öyrənəndə birinci sizə ifa eləyirlər. Təzə mahnı öyrənəndə gəlib nənələrinə ifa eləyirlər ki, kətdə bizdə musiqi məktəbi var ki. Hə, məktəbimizdə var, musiqi məktəbi var, hə. Aa, heç görməmişdim ki, hansı bir kənddə musiqi yox, məktəbi. Yox, varımız da. Yaxşı müəllimlər, yaxşı müəllimlərimiz var. Elə onun müəllimi Asəf müəllimdir. Hə, sən müəllimin kimdir? Ramil müəllim. Ramil müəllim nə öyrədib sənə? Mənə ruhani döndərməsi. Bir dənə ifa elə bilərsən bizə? Bəli. İfa elə görüm, bax üzünü belə kameramıza çöndə bir dənə göstər öz bərəkətli olacaqdır. Afərim, afərim. Afərim. Bura qədər öyrənmisən. Əla. Neçənci sinifdə oxuyursan məktəbdə? 5-ci. Bəs musiqi məktəbində? Orada da 3-də. Hə, əla. Sənə uğurlar arzu eləyirik. Və sən yaxın gəl görüm. Mən bir də. Sən təzə yazılmısan qarımana. Ay Allah. Məktəbdə neçənci sinifdə? 5-ci. Nə öyrədiblər sənə? Nabatxana. Hə. Nabat nə? Nabatxana. Nabatxana. Sən indi belə narahatdır da, gərək sən oturarsan ki, qarmonu dizinin üstünə qoyub rahat çalasan. Sən gec onda otur orada, kötüyü də. Qəşən yerin rahatda. İfa elə, biz də çörəklər bişirək, çıxardıq gəri, yaxşı? Yıxıldın təndirə. Arvat yıxıldın təndirə. Arvat elə arvat deyil, yıxıla təndirə. Allah onun canına dəyməsin. Həmişə o mağa kömək eləyibdir. Sağ olsun, valla, sağ olsun. Pişdi çörəklərimizin hamısı. Çörəyimizin hamısı pişdi. İndi baxaq görək sənin əl qabiliyyətin nətədir. O da qızarır. O da qızarır. Görək necə çörək qızarır. Yaxşı, siz özünüz Kətəlparaqdansınız. Xanım İrəvan kəndindən. Necə oldu bəs bir yerdə? Nədir, gördünüz? Harada gördünüz? Toyda gördüm. Harada gördüm? Buradan getmişsiniz İrəvan kəndindən. O deyib bizim qonşuya toya gəlmişdi. Mən də orada gördüm. Hə. Hə, bəli. Sonra da getdiniz evlərinə elçi. Hələ məzulumla almışam bunu, Allah sana cüm olsun. Vermirdilər. Hə, vermirdilər, dalaşa dalaşa, vuruşa vuruşa. Nə deyib vermirdilər, yaxşı, nə deyirdilər? Bu gəlmirdi, bir deyib o. Hə, bə sonra necə oldu? Yaxşı oldu. Yəni necə oldu, sağ qızına uğradı? Atası, atası verdim ona, onunla da qutardı. Hə, laf yaxşı. Pişdi çörəyim. Görün, nə gözəl oldu, balaca kökə. Leyla xanımın al qabiliyyəti, görün. Halal olsun. Xəmir sizdən. Çox sağ olun ki, bax bu cür yapmışsınız. Çörəyiniz bərəkətli olsun. Hər adam belə təndirə əyilib
sənin kimi çörək yapa bilməz. Təndiriniz həmişə yansın, çörəyiniz hər zaman bol olsun. Mən gedim, icazə verirsiniz, gedim kətəl parağı gəzim. Gedik, gəz, Allah. Oturun, üstü çörək pendirlə bir yer, ondan sonra gedim, da. Gedim fırranım. Vaxtım çatan kimi gələcəm sizə peynirlə təndir çörəyi. O vaxta kimi biraz o da soyusun. İstisə oturun, yiyin, gedin. Sağ olun, çox sağ olun. Sağ olun, sağ olun. Sağ olun. Allah sağ. Sizdən razı olsun. Allah köməyiniz olsun. Oradan bir bibi gəlir, görəsən o bibi hara gedir. Bəlkə nəsə köməyə ehtiyacı var, yaxınlaşaq bir. Xoş gördük. Xanım, xoş gəlirsiniz. Çox sağ olun. Həmişə siz gələrsiniz, var olasınız. Hara gedirsiniz belə? Qonşuya gedirəm. Nə var qonşuda? Gedirəm qonşuya gedirsiniz, siz də gedək. Nəsə iş görürlər, yoxsa elə belə söhbətə gəyirsiniz? Gedirəm, iş var. Çağırıblar, elə ki. Ay, filan kəs, adınız nədir, nənə? Minarə. Ay, Minarə xalam, gəlin, bəs işimiz var, hə? Qonşular çağırıb ki, Minarə xala, gəl, işimiz var, iş görəcəyik. Hə, mən də gələ bilərəm də, yəqin qonşu etiraz eləməz. Xoş gəlirsən, gedək. Ay, nə gözəl mənzərədir. Mən sizin kəndinizi sevdim. Xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm. Otura bilərəm. Olar, problem olmaz ki, biz sizin yanınızda otursaq. Oturun, oturun, xoş gəlmişsiniz. Çox sağ olun. Sizin kənddə hər qapıda bu saat xanımlar belə yığışıblar, söhbətləşirlər, dərdləşirlər, datdı-datdı yeməklər bişirirlər. Kirkirənin yaşı çox olar, hə, nənə? Çoxdur, bu mənim qaynənəmdən qalıbdır. O elə bil ki, kiçik çilənin axırıncı cümə axşamlarında Xıdır Nəbi bayramıdır. Hə, orada istifadə edirsiniz. Orada istifadə, lap qabaqlar bunda elə o Naxçıvan daş durdarı vardı, onda çəkirdi. İndiki cavanlar deyir ki, əlimizi heç nəyə vurmayaq. Və bizim o daş durdarı bunlarda çəkib ufaq eləyirdik, götürürdük hər şeyə ondan istifadə. Xəmirə, çörəyə, xörəyə, hamısını ondan istifadə eləyirdik. İndi siz bunu kimsə istəyib sizdən, deyib ki, nənə verin, satın bunu. Yox, yox, verməyəm axı, o elə bil, bu evdə kötüyün nişanasıdır, onu tərpətmək olmaz. Gəlinlər də işləyir bunu da, heç olmasa siz ürəyiniz gəlindir. Eləyirlər, nəvələrim də eləyir, gəlin də eləyir, hamısı da eləyir, niyə eləmirlər? Siz mədi, siz özünüz bu kənddə nə işlə məşğulsunuz? Mən 30 ildən artıqdır ki, Kətəlparaq kənd kitabxanasında kitabxanası işləyirəm. Axırıncı oxuduğunuz kitab hansıdır? Axırıncı Tolstoyun Dirilmə romanıdır. Hə, ümumiyyətlə gəlir uşaqlar kitabxanaya kitablar oxumağa. Kitabxanada oxucular var, bütün yaş qrupuna aid oxucular var. Mütəmadə tədbirlər keçirilir, uşaqları kitabxanaya cəlb edə bilirik. Kitaba olan maraq çoxdur, bizim kənddə savadlılar da çoxdur, kitab oxuyanlar da çoxdur. Var. Tanınmış kənddə... kimlər olub sizin kənddən? Kətəl parağı bizim tanınmış adamlar. Bizim kəndin tanınmış... Nahikam şair olub, Səyyət Vəloğlu. Səyyət Vəloğlu mənim müəllimim olubdur. Hmm. Bu sinifə girəndə poeziya ilə girib, poeziya ilə çıxardı. Hə. Lakin o, həyatında bəzi məsələlərə görə həyatdan tez köç elədi. Bu, hə? 30 ildir kitabxanada işləmişsiniz də, hər halda siz bilməmiş olmazsınız. Bu kətəlparaq nə deməkdir? Kətəlparaq sözü Kötəl çayının adından götürülüb. Yəni bu iki kəndin arasını bölən bir çay keçir. Çay köndələn olduğu üçün hansı kəndin Kötəl arasında? Çay. Hansı kəndi? İki, bu Kətəlparaq kəndini iki yerə bölür çay. Hə, hə, hə. Bölür. Yəni onun bu çayın ətrafı çox münbit olub. Bitkilərlə örtülü olub. Qarabağ xanlıqları vaxtıkən bura malqaralarını gətirib həmin bu ərazidə paraqlar qurublar. Yəni paraq da malqara sözüdür. Nə götürülüb. Rus sözüdür, malqara deməkdir. Onlar qəşək orada paraqlar qurub, malqara saxlayıblar. Sonradan həmin heyvanları vaxt keçəndə öz yerlərinə, Qarabağxanlıqlarına qaytarıblar. Kətəlparaq sözü, yəni kətəl həmin o Kötəl çayından götürülmüş bir fərziyyədir. İndi də var o çay? Var. Varmı sizin kəndin ziyalıları, tanınmışlar ki, onlara baxıb qürur duyasınız? Bəli. Bizim kəndimizin elə ziyalıları var. Məsələn, cərrahımız var idi, Quliyev bəylər, ondan sonra Rızaqulu Şərifov, Nazim Həsənov, Kamil Şahbazov. Hansı ixtisaslarla idi onlar?
Həkimi, alimi. Biri həkimidir, biri qəzetdə işləyirdi. İndi gözləyirsiniz, bu gənc nəsil də onların yerini tuta bilər, oxuyurlar uşaqlar. Bəli, var. Məktəblər. Bizim kəndimizdə bil nə qədər uşaq məktəbə girdi. Ali məktəblərə, universitetlərə qəbul olundu. Əla. O deyəsən, öncədən artıq onu eləmişsiniz, hə? Demirəm, bunu Xıdır Nəbi də eləmişik. Hə. Bu hazırdır. O taxılı Xıdır Nəbi də eləyəndə onu ondan qabaq yuyuruq, təmiz qurudurur. Ondan sonra onu seçirik. Təmiz içində bir dənə şey qalmış. Bunu ələkdən keçirdirsiniz? Yox. O təmizlədiyimizi keçirtmirik. Yox. Heç töküldü. Suyun içinə bəhməz döktünüz. Hə. Qaynar sudur yoxsa sərin? Qaynanmış sudur. Hə. Qaynar suya tökmək lazımdır. Hə. Sonra onu yaxşı-yaxşı qarışdırırsınız. Bu qüvvət verici də ha. Enerji verər. Kömək eləyim nənə, gəlim kömək eləyim. Nə qədər tökürük? Gözə yarı tökürsüz ha. Bu həll oluna qədər tökməlisən. Qatılaşacaq. Hə. Bunu çox yerdə eləyirlər. Demək olar ki, regionlarımızın əksəriyyəti eləyir. Xüsusən də Naxçıvan eləyir bunu. Naxçıvan tərəfdə, hə. Siz onlardan götürmüsünüz? Yoxsa yox, əvvəldən biz, var idisiniz? Yox, dədə-baba ilə Yerevanda bundan eləmişik. Qatılaşına qədər qarışdırıq. Vəssalam, hazır. Hazır, hə. Bax, sizin dövrünüzdə xanımlar hansı iş görürdü? İndi o işin əksəriyyətini görmürlər. Görmürlər. Bu işləri görür. Məsələn, hansı işlərdir elə, nənə? Qabaq bizim bu məhlələrin hamısı çiyələk olurdu. Ha. Üzümlüyü olurdu cərgə ilə. Onda arası çiyələk olurdu. Yazda elə bil o çiyələk yığılırdı, payıza da dönəndə üzüm. Qalan da qıraqlarda hamısı ərik ağacı, gilas ağacı, şəftəl ağacı olurdu. Yəni yeyilən yeyilirdi, yeyilməyəndə aparıb satırdılar. Yaxşı, indi gənc nəslə nə məsləhət görürsünüz? İndi onlara deyirəm ki, belə gözlərini açsınlar, ağıllı böyüsünlər, mərifətli olsunlar. Dünyanın gəlini gedini bu telefonla, nə bilim, kompüterlə zadına o qədər onlardan mərifət götürmürlər. Yaxşı adamlardan yaxşı məsləhətlər götürsünlər, yaxşı sözlər götürsünlər, özlərinə mərifət olsun. Yoxsa elə belə o telefonla zadına oynamaq ta da adamı hörmətdən salır. Nəvələr oynamır telefon? Niyə oynamır? Bu deyə qonşumdur. Hə. Axşama kimi danışıram, uşağa telefon verməyən, uşağı belə eləməyən, elə eləməyən, sözə baxırlar. Nənə, bəs sizin özünüzün telefonu var? Hə, bən niyə yoxdur ki? Bəs bayaqdan telefon narazıçılığı eləyirsiniz? Bizimki o böyük telefonlardan deyil də, balaca telefonla da ancaq danışıq üçündür. Hə. Uşaqlarla hal-əhval tutmaq üçündür. Hə. Yaxşı sözlər eşitmək üçündür. Belə. Halvanın dadına baxım, nənə. Yaxşı-yaxşı qarışdırmışsınız da, nənə. Əladır. Yaxşıdır. Cana dərman. Təsəvvür eləyin, buna süt vurursunuz. Hə. Bəhməz vurursunuz. Bir damcı da bal vurursunuz. Hə. Hə. Yox, üç dənəsi bir yerdə olmaz. Biraz da yağ at yine. Adam kökələr onu yesə. Hə. Sizə uğurlar arzulayıram. Siz də işinizlə məşğul olun. Həmişə belə gözəl işləri görəsiniz. Amin. Təşəkkür Allah. Edirəm. Amin. Çox sevdim sizi də, sizin kəndinizi də. Sağ ol. Mən sağ gəzməyə ol. Davam eləyim Kətəlparaq. Sağ ol. Allah canınıza sağlıq versin. Ömrünüz uzun olsun. Nə vaxt gəlsəz, qapımız sizin üzünüzə açıqdır. Var olasınız. Allah ömür versin. Çəkilişə yox, elə belə qonaq kimi də gəlin. İnşallah. Nə vaxt gəlsəz, hər vaxt gözünüzdə yerim var. İnşallah. Sağ olun, yorulmayasınız. Sağ ol. Kişilər yığışıb, görəsən kişilər nə işlə məşğuldurlar. Musiqi də var. Xoş gördük. Xoş gəlmisiniz, xoş gəlmisiniz. Dayılar, əmilər, atalar. Yaxınlaşa bilərəm? Bəli, bəli, buyurun, xoş gəlmisiniz, xoş gəlmisiniz. Ay, əla, xoş gördük, xoş gördük. Deməli, kəndi gəzirəm bayaqdan. Hər yerdə xanımlar işləyir.
Siz de burada özünüz için yığışmışsınız. Musiqiçi de çağırmışsınız. Sizi feyziya beləsin, buradan da pişirəsiniz. Bəli, bunlar da öz kəndimizin. İfa eləsin əvvəlcə uşaqlar. Birinci onlara qulaq asaq, sonra söhbət eləyək, hə? Buyurun. Yaşa, yaşa. Ağzına yaşa. Sağ ol. Adın nedir senin? Ramil. Ramil neçə yaşın var? 17. Hay maşallah. Sen neçə yaşın var? Ben de 17. 17, adın nedir? Hə, sizi kentte çağırırlar xeyir işlere, böyle gidip oxuyursan. Ay maşallah, senin geçen sesin var. İnşallah sesin ucalardan gelsin. Sen de eşide ucalardan gelsin sesiniz her ikinizin. İndi bugün sizi çağırıp, qohum var da hiç olmasa. Gəlb çağırlar ki, siz oxuyun, bizə ləzzətli kebab pişirəyə. Onda siz oturun, ifa edin, mən yaxınlaşım ustaya. Usta, sizin kebablarınızı tərifləyirlər. Bayağıdan kim eşitirəm, deyirlər ki, usta qəşən ləzzətli kebabları pişirir. Valla göz qabağında da hamısı. Kimə xoş gəlir, kimisi belə bəyənmir. Ancaq bizim yani milli kebablarımızdır bunlar, bizim özümüzün. Biz həməşə belə hazırlayırıq. Bu qaydada indi kimin ağız damına uyğun gəlir? Bu kət çolpasıdır. Bəli, bəli. Bu hinduşkadır. Bəli, hinduşkadır bu da. Bu piydir. Bəli, bu quzunun qoludur. Qoludur, bəli. Onu da qəşəng mayonez vurduz deyəsən. Bəli. Hmm. Bəli. Ona qəşəng fərqli dad verəcək. Bəli. Kartofumuz da var. İçinə piy qoymusunuz yoxsa? Yox, o başda olur piy. Təndirdə nə var? Qoymusunuz təndirə? Təndirə qoymuşam. Kebab qoymuşam təndirə. İstəyirsiniz? Baxa bilərik. Olar açmaq. Niyə olmur ki? Olar. Daşı da yeşə qoymuşsunuz, gücüm çatmadı. Özüm sizdən qabağa baxmaq istəyirdim. Gör nə qədər adam, hamısı gözləyir bu kebabı. Pəh! Pəh! Təndir də deyəsən... Amma qanunən, bu açılmalı deyildi. Bu pişəndən sonra açılmalı idi. Bəli, dedim, nəzərə alaraq açdıq. Onu da bağlayaq. Dedim, xanım baxsın. Bağlayaq ki, kebabımız yaxşı alır. Adınız nədir? Adım Ramizdir. Hə, Ramiz dayı. Əla, bəs siz? Salam, siz xoş gəlmişsiniz Kətəlparaq kəndinə. Hı. Mən Kətəlparaq kənd icra nümayəndəsi Mavini işləyirəm. Həmişə belə verişlər izləyirik. O ənənə boxçası verilişini izləyirik. Həmişə həvəslə baxırıq verişlərə. Yəni, burada Ramiz kinin qapısına yığışmışıq. Usta mövsüm əmi kebab pişirir, elə yığışmışıq onun başı ətrafına. Yəni, izləyirik, görək kebab nə vaxt pişir, biz onun dadına baxaq. Məlim, sizlə də tanış olaq. Mən də Kədəlbaraq kəndi icra nümayəndəsiyəm. Mən də sizi salamlayıram. Bizim kəndimizə xoş gəlibsiniz. Sonra kənara çəkilərik. Mən sakitçilikdə sizə kəndimizin tarixi haqqında, ümumiyyətlə məşğul olduğu işlərlə bağlı sizə məlumat verərəm. Əla, əla. Bəs siz? Bir daha xoş gəlibsiniz. Həmişə siz gələsiniz. Sizə təşəkkürümüzü bildiririk ki, bizim kəndimizi işıqlandırırsınız efir vasitəsilə bütün Azərbaycana. Nümayiş edirsiniz, minnətdarlığımızı bildirin. Xoş gəlibsiniz bir daha. Sağ olun. Siz qaldınız, sizlə danış olmadıq, sizlə də bir yaxından tanış olaq. Əvvəla salam, xoş gəlmişsiniz. Mənim adım Bəxtiyardır. Mən də gənc şairlərdənəm. Şair? Bəlim. Arada bir əl yazmam olur. Ağlında olan var, bəlkə birini bizə deyərsən. Ya, var, deyərəm. De. Sanma məhəbbətin belə tez bitər. Sevgimə inanmırsan, gəl bax qəlbimə. Gözlərimə baxmağım bir kərə yetər. Gözlərim qəlbimi anladar sənə.
Çox dedilər olmaz ondan sənə yar. Boş ver, qoy geçsin, düşünmə onu. Bax, peşman olarsan sonra bəxtiyar. Səni üzəcəkdir bu eşqin sonu. Yaşa, yaşa. Sağ ol, sağ ol. Ağzına sağlık, ellerine sağlık. Deyirəm müəllim, bəlkə biz vaxt itirmədən kebablar hazırlanana qədər, bəlkə biz gedək kətəlpara haqqında bir sakit bir yerdə danışaq. Hə, mən dedim bir vaxt itirməyək ki, yeməklər də hazır olsun. Biz də bizə lazım olan informasiyanı alaq. Həm də tamaşaçılara maraqlıdır. Mən fikirləşirəm ki, Kətəlparaq sakinlərin özünə də maraqlıdır ki, Kətəlparaqın tarixi hardan başlayır? Niyə adı Kətəlparaqdır? Kətəlparaqın tarixi gedib 500 il bundan əvvələ dayanır. Bu Kətəlparaq yəni hal-hazırda iki hissədən ibarətdir. Yəni köhnə Kətəlparaq 500 il bundan qabaq İrandan gəlmiş o Şah Abbasın zülmündən qutarıb qaçıb gələn adamlar olublar. Gəlib sığışıblar bu Kətəlparaq kənd ərazisinə. Deyilənə görə bir versiya var ki, Kətəlparağın adı onlarla gələn o əhali ki var, onlar bir qohum-əqrəbə cəmaət yığışıb bir koma bu kətdə yerləşiblər. Onların içində də bir dənə Kötəl adam olubdur. Kötəl deyilən bir adlı bir adam olub. Onun adından da bu kənd deyilənə görə onun adı ilə adlandırılıbdır. Həmən o adamın adı ilə. Ondan sonra da, yəni burada da əhalinin əksəriyyəti, əksərən heyvandarlıq, əkinçiliklə məşğuldur. Özünüz də görürsünüz ki, hər tərəfdə bizim elə bil ərazimizdə hansı insan ki, öz təsərrüfatı ilə məşğul olmalı, həyətini pis saxlayırsa, deməli ona biz burada pis bağırıq. Demək istəyir ki, yəni bu adam deməli özünü də tənbəl adamdır. Hamı onu o səviyyədə qiymətləndirir ki, bu əhali, o insan tənbəl adamdır. Ona görə də burada həyətində boş qalan yer yoxdur. Hamı burada göyərti, tərəvət, məsələn, deyib, bax, orada heyvandarlıqla məşğul olurlar. Qaldı, ondan əlavə Kətəlparağın haqqında onu da deyə bilərəm ki, həmən dediyim o birinci hissə Kətəlparaq, yəni bu köhnə Kətəlparaq. Ondan sonra bu bizim hal-hazırda durduğumuz ərazidə təzə Kətəlparaq adlanır. Bu Kətəlparağın ikinci Kətəlparaqdır, yəni ikinci hissəsidir. Biz çəkdiklərimiz bəli, öncə onlar köhnə Kətəlparaq. Orada köhnə Kətəlparaqda, bu da yeni Kətəlparaq. Bu yeni Kətəlparaqın da əhalisi 1948-52-ci ildə Qərbi Azərbaycandan deportasiya olunmuş əhalidir. Bunlar da 48-52-ci illərdə gəlib məskunlaşıblar burada. Görürsünüz, bura yeni kənd olduğuna görə hər yer planlı, həyətlər paryatkada, amma köhnü kətlərdə evin hərəsi bir tərəfdə yol... Qaynıb qarışıblar köhnə ilə yeni kətlərdə. Bəli, qaynıb qarışıblar, qohum olublar, ondan sonra qız verib qızı alıblar, hər bir şey. Yəni, indi burada hamı bir hesab olunur. Bir kəndin nümayəndəsi belədir. Siz də sağ olun ki, gəlib bizim bu kəndimizi belə işıqlandırırsınız, Azərbaycana tanıdırsınız.
Ona görə mən də öz adımdan, həmçində kəndimizin əhalisi adından sizə minnətdarlığımı bildirirəm. Təşəkkür edirəm. Bayaqdan fikir verdim, orada manqalda yandırdılar. Yeməyi də deyəsən hazırdır artıq, bizi gözləyirlər. Siz də ən maraqlı informasiyanı bizimlə bölüşdünüz. Sağ olun. Təşəkkür edirik, gedək ora yeməyə. Gedəm, buyurun. Usta, pişdi kebablar? Bəli, bəli. Hazırdır. Hazırda da pişdi, bu iki tərəfdə. Hamın gözü köşkçülər aldı. Ay, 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 bu nə gözəllik. İndi bunlardan hansı pişir, usta? Bunlardan, hələ ki, bunlar hazırdır, hündüşka hazırdır. Kartofla hündüşkamız hazırdır. Toyuq əslində tez pişməli idi, nəsə gecikmişdi. Pişməlidir də, intihası qanun qaydada. Pişməlidir. Azalıbdır. 5 dəqiqədə bu hazır oldu. Dadına baxım mən. Gedim siz rahat-rahat yeyin, söhbətinizi eləyin ki, kişi məclisinə narahatçılıq verməyim. Buyur. Bundan əlimi yandırdı bu arada. Ha? Bundan da ola bilər. Bir tikə də verin. Yox, yox, çoxdur. Bir damcı da burasından qopardım usta. O bir ala, bu şiş dəni. Yox, əlini yandırar o. Yandırmaz. Əla usta, əllərinizə sağlıq. Bir də baxırsınız bu dadına. Yox, bəs eləyir. Bəs eləyir usta, bəs eləyir. Çox sağ olun. Mən kətəl parağı da sevdim. Kətəlparaq cəmaatını da sevdim. Gördüm necə zəhmət keçdilər, güləri üzdülər. Tamaşaçılara da tanıtdıq ki, bizim Azərbaycanın Bərdə rayonunda bax belə bir gözəl kənd var. Sağ olun, sizə nuş olsun. Uşaqlardan bir şux mahnı ilə məyə yola salın, mən də gedim. Siz ilk bölüm, mən də gedim. Sulara, sağ olun. Aman qaraba, danışan dil dodağım, Tarkaman qaraba, qarabağcan qaraba, ana yurdum. Qarabağcan Qarabağ ana yurdu. Ayda, nə maraqlı, orada kimsə rəsim çəkir. Gedək daha yaxından baxaq. Lazımdır ki, mani olmasın səs. Yavaş yavaş gəlin. Salam, salam. Hoş gördük. Hoş gördük, hoş gördük. Çox qəşən çəkirsiniz. Çox sağ ol, çox minnətdarım. Sizi tanıyaq bəlkə yaxından. Tanıyırsınız, tanıyaq da. Özünüzü təqdim eləyin ki, tamaşaçılarımız da tanısın sizi. Rəssam Bayram Əloğlu. Kətəlparaq. Bərdə rayon Kətəlparaq kəndindən. İşləriniz ancaq buradadır, yoxsa başqa yerlərə də göndərirsiniz? Yox, sərgilərdə azadda iştirak eləyirəm belə olanda. Ən maraqlı sərginiz hansı olub? Ən maraqlı sərgilərim səngərlərdə olub. Bu müharibədən öncə, vətən müharibəsindən öncə hardasa 5 ay, 6 ay dalbadal Qazaxdan, Ovey dağından tutmuş, düz haramı düzü Beyləqan korpusuna kimi bütün səngərləri gəzmişik. Əsasən hansı mövzulardır sizdə? Hərbi mövzulardır. Hərbi mövzulardır. Mən görməmişdim ki, hansısa bir rəssam ancaq hərbi mövzulardır çəksin. Yox, ancaq hərbi mövzulardır. Özüm qaziyəm, 3 müharibə keçmişəm. 92-96 təxriz, 2016 aprel savaşları, bir də vətən müharibəsi. Çəkdiyiniz rəsimlər orada çəkmişsiniz, yoxsa sonradan gəlir? Orada elədiyim eskizlər də var, amma əlalxüsus müharibədən əvvəl, müharibədən sonra belə işlərim olub. Sulu boya ilə işləyirsiniz? Yağlı boya. Yağlı boya ilə işləyirsiniz. Bu kimi rəsmidir? Bu şəhid portretidir, hələ təzə başlanılıb. Sifarişdir? Sifarişdir, bəli. Belə fikirləşmişsiniz, Bakıda bir dənə böyük sərgi eləyəsiniz. Ya, hərbi sərgi. İnşallah hərbi sərgini eləyəcəm Ağdamda. İnşallah. Ya Bərdə, ya Ağdam. Sağlı olsun. Sağlı olsun. Xaricə, işlərinizdən xaricə gedən olur? Alıb, çox alıb, aparıblar. Amma belə də yəni özüm olmamışam, deyim yalandan. Xaricdə olmuşam, yox. Nə qədər işləriniz var hazırda? Ümumi
olub da bir hardasa 300-400 iş olub, 400. Hamısı satılıb. Qalmıyor peçinə? Yox, 4-5 dənə, 5-10 dənə belə qalıb. Hmm. Çünki belə deyim də, rəssamın, sənətçinin işi, gəlir mənbəyi onun iş yeridir. İşi də işləyirsən, satırsan, işləyirsən, satırsan. Nə bilim, bir də görsün, elə bir ürəyinizdən keçən bir əsəriniz ola bilər ki, çəkmişsiniz bunu, amma qıymamısınız. Yox, o qədər olub, amma satmışam. Son anda satmışsınız. Kənardan yol gedirdim, kəndi gəzirik də. Biz kətəlparaxı çəkib göstərməyə gəlmişik ki, bu kətəlparax adı hardandır, kətəlparax cəmatı nə işlə məşğuldur. Çox yaxşı kənddir. Musiqiçisi var, yaradıcı insanı var, rəssamı var, zəhmətkeş insanlar var. Yəni, hər tərəfli... Şairi var. Bəli. Şairi var. Nə yaxşı həyətdə çıxıb çəkirsiniz? Bilirsiniz, otaq şəraiti elədi ki, otaq şəraiti adamı sıxır. Yəni, dar məkandır. Amma çıxırsan təbiət qoynuna, təbiət sanki insanla olur ünsiyyətdə. Ağaçda danışır, otda danışır, hər bir şey səndən söhbət eləyir. Rəngarəngli daha çoxdur. Hələ bunun üstündən bir hardasa bir iki ay keçsin, siz gəlin buradakı gözəlliyi görün. Yaşıllığı, bülbüllərin cəhcəhi və o fonda işləmək. Əla. Görün, hansı pozitiv enerjini alırsınız. Süper olur əslində elə. Çox vaxt elə elə işləyirlər. Təbii ki, ümumiyyətlə elə işləyirlər. Yazın da o gözəlliyi odur da. Gül-gülü çağırır, bülbül-bülbülü, təmiz hava, günəşli hava, təbii hər ki, şeyin çiçəklənməsi. Əsas, təbiətin özü, təbiətin özü. Təbiət oyanır. Harmoniya. Siz özünüz rəssamlıq akademiyasını bitirmişsiniz, onda? Mən bitirmişim. Birinci Əzim Əzimzadə adını alır Ali Rəssamlıq Məktəbi, sonra bitirmişəm Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının Rəngkarlıq Fakültəsini. Böyük Ağa Mirzazadə vardı, xalq rəssamı. O mənim müəllimim olub. Aynə gözəl. Hə, müəllimim olub. Tahir Salahov məndən diplom müdafiəsində imtihan götürüb. Belə. Əla. Bu işiniz yarım çıxdı, yoxsa bitirməyiniz? Yox, yox, bunun elə bir ki, 100-70% hələ işlənməyib, 30% işlənilib. Məsələn, mən bura hansı bir ştrix rəngləyə bilərəm? Eləyə bilərəm ümumiyyətlə? Təbii ki. Götürün, bu rəngdən buralara vura bilərsiniz, aşağı. Bura? Bəli, bəli, buralara vura bilərsiniz. İş yekunlaşanda deyərsən, mənim də harasa bir haqqım olub, əziyyətim olub. Bir iki dənə rəngləyim, mən yoluma davam edeyim. Onlar? Necə məsləhətdir? Sizlə tanış olmamı doğrudan çox şad oldum. Təşəkkür edirəm. Allah sizə ömür versin ki, gözəl-gözəl işləri yaradasınız. Son ştrixləri də vurun, mən yoluma davam edeyim. Allah razı olsun sizlərdən. Xoş gəldiniz, bir daha səfa gəldiniz. Və kənd adlarından biri olan Kətəlparağı da tanıdıq. Növbəti həftə görüşmək ümidilə. Hələlik!